Azerbaijan Technological University, Department of Foreign Languages, Teacher Aliyə Pənahova, Subject Practical English. Good day, everybody. Our lesson is Module 12, A Weekend Away. Language Focus 2. We'll discuss how to make suggestions and offers. Then we'll have reading and listening practice. And we'll have a talk about the weather. And now let's see how we can make suggestions. Gəlin baxaq, biz təklifi necə irəli sürə bilərik. Here are some phrases we use to make suggestions. Mən sizə bir neçə ifadə verəcəm ki, onların köməkliyi ilə biz təklif ifadə edə bilərik. How about? Necədir sənin üçün? Yaxud necə baxırsan? Münasibətin necədir? How about going to the cinema? Kinoya getməyə necə baxırsan? Why don't? Niyə də yox? Why don't we go to the cinema? Niyə də kinoya getməyək? Shall we? Shall I? Edək. Shall we go to the cinema? Kinoya gedək. Və sonunda let's ifadəsi. Let's do. Gəlin edək. Let's hərəkətin birgə icra olunmasına çağırışdır. Let's go to the cinema. Gəlin kinoya gedək. Deməli, bu 4 ifadəni biz təklif irəli sürmək üçün işlədə bilərik. How about? Why don't? Shall we? Or shall I? Let's do. İfadələri yadınızda saxlayın. How to make suggestion sentences. Open your books at page 107. Exercise 1. Practice. Birinci tapşırıqda gördüğünüz kimi sözlər ayrılıqda verilir və siz onları düzgün sırayla işlədib təklif cümləsini qurmalısınız. Coffee, about, how. Görürsünüz, burada how about var. Deməli, cümlə, təklif cümləsi bu ifadə ilə başlayacaq. How about a coffee? Coffee içməyimizə necə baxırsan? Jacket, take, I, your, shall. Shall I take your jacket? Sən kurtkanı götürün. Diqqətlə sözlərə, cümlələrə baxın və çalışın özünüz bu cümlələri düzgün qurasınız. Sözləri düzgün sırayla işləyin. İndi isə biz bu cümlələrin səs yazısına qulaq asacağıq, dinləyəcəyik və bu təkliflərə cavab necə ola bilər? How the other person can answer these suggestions? Başqa bir adam, yəni təklif olunan adam bu təkliflərə necə cavab verə bilər? Diqqətlə dinləyin. Recording 6. 1. How about a coffee? That sounds nice. 2. Shall I take your jacket? Oh, thanks. 3. Shall we ask for the bill? Yes, good idea.
4. I'll take you home. No, it's okay. I'll call a taxi. 5. Why don't we go to the cinema? Yeah, that's a good idea. 6. Let's have another drink. I'm okay, thanks. 7. Shall I call you tomorrow? Yeah, okay. 8. Why don't we meet at the station? That sounds fine. 9. I'll book the tickets. Great. Now, you have listened to the recording and you know how to answer such suggestions. Please read the answers several times and try to remember them. İndi siz bilirsiniz ki, bu cür təkliflərə necə cavab vermək olar. Bu cavabları bir neçə dəfə oxuyun və çalışın onları yadda saxlayasınız. Language Focus 2 Exercise 2 Page 107 Here in Exercise 2 you see a table and some sentences in the table. Let's read and translate these sentences. Then you will use them in the text given on the right. You will listen to the text and insert these sentences on their correct places. Tapşırıq 2'de tabloda siz cümlələr görürsünüz. Biz bu cümlələri oxuyub tərcümə edəcəyik. Sonra siz səs yazısına qulaq asıb və sağdakı mətnə bu cümlələri lazımlı yerdə işlədəcəksiniz. Səs yazısına uyğun olaraq. Now let's read and translate the sentences. How about the new French restaurant? How about bu təklif cümləsidir. Sən yeni Fransız restoranına necə baxırsan? I'll speak to Martin and the others. Mən Martinlə və başqaları ilə danışacağam. Let's book it for 8. Gəl saat 8'e onu sipariş edək. Where shall we go? Biz hara gedəcəyik? Why don't we all go out for a meal somewhere? Niyə də bir yerə yemək yeməyə getməyək hamımız birlikdə? Shall I phone the restaurant and book a table? Restorana zəng edib masa sipariş edim. İndi siz bu cümlələrin tərcüməsini bildiniz və mətni dinləyin, sağdakı mətni dinləyin. Görün bu cümlələr mətndə harada işlənilir, sonra onları düzgün işlədin. Module 12, Recording 5. It's your birthday next Saturday, isn't it? Yeah, but I don't really know what I want to do. Maybe I'll stay at home and have a quiet night in. Don't be silly. You can't do that. I know. Why don't we all go out for a meal somewhere? You, me, Martin, Ben, and some of the others maybe. Yeah, okay. That sounds more fun. Where shall we go? There's Bugatti's, but we always go there. How about that new French restaurant? I can't remember its name. The French Table? Let's go there. I'd really like to try it. Yeah, it sounds good. I'll speak to Martin and the others and check that they can come. Then shall I phone the restaurant and book a table? Yes, please, if that's okay. What time? 8? 8:30? Let's book it for 8, and then we can go somewhere else later. Yes, good idea. Mətni dinlədiniz.
Əgər birinci dəfədən başa düşmədiniz, hansı cümlələri harda işlətmək lazımdır, bir neçə dəfə dinləyin mətni. Gördüyünüz kimi mətndə ey bəndinə 5-ci cümlə verilib. A-da. Digərlərini özünüz tapın. Please check your answers to exercise 2. Have you done the exercise correctly? Cavablarınızı yoxlayın. Tapşırığı düzmü edibsiniz? Now, let's begin another stage of our lesson, the words and phrases. İndi dərsimizin digər mərhələsinə keçək, sözlər, ifadələr. Exercise 1, page 108. Tabloda verilən sözləri dinləyin və onların tərcüməsini yadınızda saxlayın. A magnificent cathedral. Möhtəşəm kafedral, böyük kilsə. Beautiful views. Gözəl mənzərələr. Cliffs and beaches. Qayalıqlar və çimərliklər. Traditional live music. Ənənəvi canlı musiqi. A lake with an island. Ada ilə olan bir göl. A castle. Qəsr, qala. Sailing. Yelkənli qayıqla üzmək. B&B's. Bu abreviatur breakfast and beds deməkdir. Breakfast and beds, yəni otellərdə qalanda bura deməkdir ki, sizi səhər yeməyi ilə və yataqla təmin edirlər. Breakfast and beds. A golf course. Golf sahəsi. A lively bar. Canlı, izdihamlı bar. Yəni, orada çox səsli, küylü insanlar çoxlan yer. Now let's repeat the words once again. A magnificent cathedral. Beautiful views. Cliffs and beaches. Traditional live music. A lake with an island. A castle. Sailing. B&B's, breakfast and beds. A golf course. A lively bar. Now, look at the pictures given here and say which of these pictures denote the given words, or which of the given words denote these pictures. Şəkillərə baxın və deyin bu öyrəndiyimiz sözlərin hansı bu şəkillərə aiddir. Birinci şəkil. A magnificent cathedral. Yes, möhtəşəm bir kilsə. Cathedral. Picture 2.
Traditional loud music. 3. Cliffs and beaches. 4. A lake with an island. And also we can say a castle. Here is a castle. Thank you. And now open your books at page 109. We shall have a reading practice. İndi isə kitablarınızı 109-cu səhifədə açın. Oxu praktikası. You see here 3 texts. Burada 3 mətn var. Qısa balaca mətnlər. I shall read and translate one of them to you, but the 2 other texts are for your personal translation. Mən sizin üçün birinci mətni oxuyub tərcümə edəcəm, sizə köməklik edəcəm. Lakin digər ikisini siz özünüz sərbəst tərcümə edərsiniz və bu da sizin ev tapşırığınız olacaq. The first text is The Isle of Wight. Birinci mətn Wight adasıdır. The second, Canterbury and Leeds Castle. İkincisi Canterbury və Leeds qalası. Canterbury yerin adıdır, ərazinin adıdır. Leeds də şəhərin adıdır, Leeds Castle. Və Dublin İrlandiya Respublikasının paytaxtıdır və Dublin. Deməli, bu 2 mətni siz özünüz oxuyacaqsınız. The Isle of Wight. I shall read and translate for you. Now listen, please. Just 2.5 hours journey from London, the Isle of Wight is perfect for a weekend break, with its 380 square kilometers of farmland, cliffs and beaches. Londondan cəmi 2 saat yarımlıq məsafədə yerləşən Wight adası öz 380 kvadrat kilometr kət sahəsi, qayalıqları və çimərlikləri ilə həftə sonu tətili üçün mükəmməl bir yerdir. You can stay in a B&B's at Freshwater Bay and go for long walks along the cliff paths and beaches. B&B's biz demişik, elə bir oteldir ki, o təklif edir səhər yeməyini, bir də yataq yerinə. Səhər yeməyi və yataq tipli Fresh Bay oteldə qala bilərsiniz və cıdırlarla və çimərliklər boyunca uzun səyahətlərə, gəzintilərə gedə bilərsiniz. Or hire a bicycle and ride around the island, stopping at Carisbrooke Castle with its magnificent views over the island. Ya da velosiped icarəyə götürüb adanın ətrafında gəzinti edərsiniz və möhtəşəm mənzərələri Carisbrooke qalasından seyr edə bilərsiniz. If you want something more exciting, try a one-day paragliding course or go sailing. The Isle of Wight is a paradise for sailors. Əgər siz nə isə daha həyəcan verici məşğuliyyət istəyirsinizsə, onda yamaç paraşütü kursu və ya yelkənli qayıqla üzməyə gedə bilərsiniz. Wight adası dəniz sevənlər üçün əsl cənnətdir. For children, there is a steam railway which starts from Ryde on the north coast. Şimali sahilindən Ryde'dan başlanan buxarlı işləyən dəmir yolu uşaqlar üçündür. In the evenings, you can relax after a good day's walking in one of the many excellent fish restaurants.
Axşamlar isə siz uzun gəzintilərdən sonra əla balıq restoranların birində istirahət edə bilərsiniz. Can relax. Relax, dincəlmək, istirahət etmək. So, and read and translate the other two texts by yourself. The next stage of our lesson is listening practice. Now you will listen to some sentences, try to understand them correctly, and write them down into your copybooks. Be attentive, please. Then we'll check them up. Dərsimizin növbəti mərhələsi dinləmədir. Dinləmə praktikasıdır. Cümlələrə diqqətlə qulaq asın və onları dəftərlərinizə yazın. Bir neçə dəfə qulaq asın ki, tam düz başa düşəsiniz. Sonra biz onları yoxlayacağıq. Now listen. Module 12, Recording 8. A. How about Canterbury? B. I'd really like to see Leeds Castle. C. I'd like to try somewhere different. D. There are lots of things to see. E. It sounds great to me. F. Let's go to Dublin then. G. Where are we going to stay? H. I'll find a B&B if you like. I. Shall I check the times? Now, listen again. Be attentive. Module 12, Recording 8. A. How about Canterbury? B. I'd really like to see Leeds Castle. C. I'd like to try somewhere different. D. There are lots of things to see. E. It sounds great to me. F. Let's go to Dublin then. G. Where are we going to stay? H. I'll find a B&B if you like. I. Shall I check the times? And now, speaking practice. Talk about the weather. Now look at the exercise 1, real life, on page 110. Real life, page 110. Now let's answer some questions. How many seasons are there in your country? There are
4 seasons in our country. Which seasons are January, April, July, and October in? January is in winter, yes? Yanvar qışdadır, qış fəslindədir. April is in spring. July is in summer. And October is in autumn. So what are the names of the seasons? Well, what are the names of the seasons? Qış, winter. Yaz, spring. Yay, summer. Payız, autumn. Now exercise 2. Let's read the expressions which denote different weather. Gəlin havanı bildirən müxtəlif ifadələri oxuyaq. It's cloudy. Buludludur. It's snowing. Kar yağır. It's foggy. Dumanlıdır. It's warm. Mülayim, xoş havadır. It's sunny. Güneşlidir. It's raining. Yağış yağır. It's hot. İstidir. It's cool. Sərindir. It's windy. Küləklidir. It's cold. Soyuqdur. It's wet. Nemdir. It's icy. Buzlu havadır. Şaxtalı deyə bilərik. Alright. Now look at these pictures and say what is the weather is at this picture. Picture 1. Now look and say what is the weather like in picture 1, in picture 2, and so on. And then we'll check up your answers. Well, let's begin. 1. It is cloudy. 2. It is cold. 3. It is cool. 4. It is foggy. 5. It is hot. 6. It's icy. 7. It's raining. 8. It's snowing. 9. It's sunny. 10. It's warm. 11. It's wet. 12. It's windy. Now practice these expressions. You must know them very well by heart. And here are answers to the listening practice. Bu da dinleme praktikasının cevaplarıdır. Check yourselves. Cevaplarınızı yoxlayın.
This is your homework. That's all for today. Thank you and goodbye. Stay at home.